Salam, mematika kanal izləyicilərimiz. Bu gün sizlərə deməli Binəqədi qəsəbəsində yeni bir evi təqdim edəcəyik. Ümumi 1.7 sotdadır. Normal ölçüdə bir həyət var. 4 otaqlı evdir. Çox münasib qiymətə sərfə çıkar. Qiymət olaraq həqiqətən də çox yaxşı qiymətdir. Baxın. Yerdən kürsülüdür. Harusa 7 daş kürsüsü var. Cüt daşla tikilib, keyfiyyətlə tikilib evin padvalı var. Həyəti pamentlə döşənib Rahat görürsüz maşın daxil olan həyət var. Çox rahatlıqla maşın daxil olur. Evin xarici görünüşü. Keçək içəriyə. Qiymətə qeyd eləyəcəm. Pəncəllər xüsusən çox bəyəndim. Yəni e, hündürdən deyil, aşağı hissələndir və ev ümumiyyətlə hər tərəfdən işıqlıdır. Dəhlizdir, e, koridor sistemi var yəni evdə. Bütün otaqlara keçib dəhlizdəndir. Girişdən sol tərəfdə zal, yəni qonaq otağı yerləşir. Baxaq. Normal ölçülərdədir qonaq otağı. Və həyətə baxış var. Cüt daşla tikilib, kombinli xətlərini görürsüz, şəklidir. Radiatorların quraşdırılması qalıb. Suyu qazı işığı daimidir. Sənəd, bələdiyyə sənədi və qeydiyyat sənədi var. Deməli qonaq otağının və uşaq otağının həyətə baxışı var. Bir daha göstərəm sizə qonaq otağını. Ətrafı hamısı yaşayışlı evlərdir, yola yaxındır. Deməli girişdən sağ tərəfdə, yəni qonaq otağı ilə üzbəyüz belə bir e, kiçik ölçüdə otaq var. Bura uşaq otağı, yəni dedik kimi nəzərəçib tutulub. Baxın. Daha sonra qonaq otağının sağ tərəfində mətbəx yerləşir. Baxaq mətbəxə. Mətbəx kifayət qədər yaxşı ölçüdədir. Qiymət 48 min manatdır. Çox yaxşı qiymətdir həqiqətən. 1.7 sotda 4 otağlıq 48 min manata satışa çıxarılıb. Yəqin ki, müəyyən razılışmə dilacaq. Dəhlizin baş tərəfində 2 ədəd yataq otağı var. Onlara da baxaq. Ümumi 3 yataq otağı Geniş zal, mətbəx və sanitar otaqdan ibarətdir. Bura ikinci yataq otağı, yəni 2 ədəd geniş yataq otağı var. 1 ədəd isə e, detski, yəni uşaq otağı var. Otaqlar da fikir verirsinizsə, işıqlıdır. Ev cüt daşda keyfiyyətlə tikilib, yerdən də hündürdür, kürsülüdür. Hə dəhlizin baş tərəfində növbəti yataq otağı uşaq otağı e, bəllidir, yəni bütün evlərdə belə olur adətən. E, yəni uşaq otağı kiçik olur. Bura isə 3-cü yataq otağı. Otaqlar qeyd etdiyim kimi işıqlıdır. Belə bir hissə də aləyərsiz. Yataq otağında bura şkaf qoya bilərsiz. Ən sonda isə sanitar otağa baxacağıq. Burada evin sanitar qovşağı tam hazır vəziyyətdə. 48.000 manata, 1.7 sotda, Binəqədi qəsəbəsində. Ev almaq istəyən müştərilər mümkün qədər tez alsalar, onlara sərf edəcək nə üçün? Bildiyimiz qədər ilə da yeni tikilən evlərin qiymətləri nisbətən dəyərləri qalxıbdır. Çünki bu bazarda satışda olan materialla, yəni məsəl üçün taxta bahalaşıbdır. Yəni Bu gün biz başqa bir yerdə də olduq. Məlumat verdilər ki, qiymətlər qalxıbdır. Yəni kim almaq istəyirsə çalışsın maksimum. Əgər həqiqətən də almaq istəyirsə, qısa zamanda alsın. Çünki indiki dövrdən sonra satışa çıxarılacaq evlərin qiymətləri nisbətən fərqli olacaq. Yəni müəyyən belə deyək də, bahalışma var. Bu da təbii ki, bir-birilə əlaqəlidir. Yəni material qalxan kimi evlərin də qiyməti nisbətən qalxır. Bu günlü bizdən bu qədər diqqətiniz üçün təşəkkür edirik. Videoları bəyənin. Ekranda aşağıda satıcının nömrəsini görəcəksiniz. Bu evlə bağlı suallarınızı verə bilərsiniz. Binəqədi qəsəbəsində satışda olan digər evlərimiz də var. Minimum 25.000 manatdan başlayan qiymətlərlə. Həmçinin sizin də satışı olan bir əmlakınız varsa və tez bir zamanda satmaq istəyirsinizsə, 070 357 18 18, -18 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.